Bəzən hotellərin ulduz dərəcəsi məqsədyönlü şəkildə daha yuxarı göstərilir. Təəssüf ki, hər hansı hotel olmadan bu addan istifadə edən işbazlar da az deyil. Nəticə etibarilə aldanan yenə də istehlakçı olur. Paytaxtda sentyabr ayında onlarla belə qanun pozuntusu qeydə alınıb. Sahibkarların isə bu mövzuda daha diqqətli olması məsləhətdir. Əks halda 300 manatdan 10 min manata dək cərimə oluna bilərlər. Reklam haqqında qanunda qeyd olunub ki, reklam istehlakçının seçimini stimullaşdırmalı, onları aldatmamalı və çaşqınlıq hissi yaratmamalıdır. Lakin bu ilin sentyabrında təkcə Bakıda ulduz kateqoriyasını düzgün qeyd etməyən 70 mehmanxananın açıq məkandakı reklamlarına düzəliş edilib. Otel sahibləri nəzərə almalıdırlar ki, otellərin üzərinə açıq məkanda reklam yerləşdirməzdən əvvəl mütləq şəkildə Dövlət Reklam Agentliyindən icazə alınmalıdır. Bu qanunun tələbidir, mütləqdir və bu icazə alınarkən agentliyə təbii ki, həmin yerləşmə yerinin, həmin obyektin otel kimi fəaliyyət göstərdiyini və ulduz kateqoriyasını təsdiqləyən sertifikatları quruma təqdim etməlidirlər. Turizm haqqında qanuna əsasən Azərbaycanda hər bir mehmanxana fəaliyyətə başladığı 6 ay ərzində mütləq ulduz sertifikatını əldə etməlidir. Araşdırmalar nəticəsində məlum olub ki, qeyd edilən tələblərə cavab verməyən 77 yerləşmə vasitəsi otel adından istifadə etməklə istehlakçı hüquqlarını pozub. Həmin yerləşmə yerlərinin artıq 61-nin açıq məkandakı reklamlarının yayımı dayandırılıb. Təəssüf ki, biz praktikada otel olmayan, ancaq otel adından istifadə edən və yaxud real olaraq ulduz dərəcəsini əks etdirməyən lövhələrdən istifadə edən yerləşmə vasitələrinə rast gəlirik. Məhz bu da istehlakçıların hüquqlarının və qanun mənafelərinin pozulması, onların yanlış məlumatlandırılması və aldadılmasına gətirib çıxardır. Bu ulduzların verilməsi üçün müəyyən meyarlar müəyyən edilmişdir. Bu məcburi meyarlar üzrə də ballar müəyyən edilib. Həmin ballar uyğunda ulduz dərəcələri verilir. Mövcud vəziyyətlə bağlı sakinlərin fikirlərini də öyrəndik. Ümumiyyətlə rayonlara gedəndə bilmək lazımdır ki, sadəcə onun təqdimatı gözəldir, amma ora daxil olanda və görürsən ki, sənə o xidmətin 50% ancaq təqdim olur. Bir il öncə olmuşdu, tam xatırlamıram. Amma məsəl üçün spa daxildə yazılmışdı, qiymət çünki çox bahaydı. Amma getdiyimiz zaman spaya sadəcə hovuz daxil olduğunu dedilər. Bir dəfə olub belə bir şey, adətən yəni tanıdığım yerə gedirəm, amma bir dəfə Nabranda elə bir yerə getmişəm. Reklamda qonşu istirahət mərkəzinin şəkillərini qoymuşlar, mən də onu aldanıb getmişəm. Hazırda bu istiqamətdə paytaxtda yoxlamalar davam edir və monitorinqlərin regionlarda da aparılması gündəmdədir.